Əlilliyi olan qadınların və Qarabağ müharibəsəlilərinin sosial müdafiəsinin gücləndirilməsi istiqamətində daha iki layihə həyata keçiriləcək. Təxminən 12.500 nəfərin cəlb ediləcəyi layihələr bu qəbildən olan insanların cəmiyyətə inteqrasiyası ilə yanaşı onların məşğulluğunu da təmin edəcək. Əlilliyi olan hər bir qadın və Qarabağ müharibəsi əlilləri də hamı kimi özlərini iş qura və kiçik bizneslərini yarada biləcəklər. Söhbət Azərbaycanın birinci vitse-prezidenti Mervan Əliyevanın təşəbbüsü əsasında reallaşacaq iki layihədən gedir. Əlilliyi olan qadınların və Dağlıq Qarabağ müharibəsi veteranlarının hüquqlarının və rifahının təmin olunması adlı birinci layihə bu qəbirdən olan insanların cəmiyyətə inteqrasiyasının təmin edilməsi baxımından mühüm əhəmiyyətə malikdir. 2500 nəfər əlilliyi olan şəxsi əhatə edəcək layihənin əsas komponentləri sırasında təlimlər vasitəsilə onların bacarıqlarının inkişafı və məşğulluqlarının, öz kiçik bizneslərinin yaratmalarının dəstəklənməsi məsələləri mühüm yer tutur. Bütün yaşlar üçün cəmiyyətin qurulması, fəal yaşlanma yolu ilə Azərbaycanda yaşlıların rifahının təşviq edilməsi adlı digər layihə 10 mindən çox yaşlı qadın əhatə edəcək. Layihə çərçivəsində onların bilik və bacarıqlarının artırılması üçün müxtəlif proqramlar hazırlanacaq, həmçinin aktiv və sağlam həyat tərzi təşviq ediləcək. Layihələrin biri 1 milyon dollar məbləğindədir, digəri isə 600 min manat məbləğindədir. İcrasına artıq yekun prosedurlar olacaqdır, qanunvericiliyə uyğun olaraq imzalanmış sənədlər müvafiq olaraq həm BMT tərəfində, həm Azərbaycan hökuməti tərəfindən təsdiq olunur. Düşünürük ki, qısa müddət ərzində bu təsdiq yekunlaşacaqdır və əlbəttə ki, bizim hədəfimiz mart ayından etibarən icranın başlanmasıdır. BMT-nin inkişaf proqramının Azərbaycandakı rezident nümayəndəsinin vəzifəsini icra edən Aleksandro Frakasetti hesab edir ki, sözü gedən layihənin reallaşdırılması Azərbaycan hökumətinin bu istiqamətdə apardığı işlərə dəstək məqsədini daşıyır. Azərbaycanda ölkə əhalisinin, əsasən də həssas qrupların sosial rifah halının yaxşılaşdırma istiqamətində müxtəlif layihələr reallaşır. Heç kəs kənarda qalmasın şüarı, bildiyiniz kimi Azərbaycan hökumətinin prioritet istiqamətlərindən birini təşkil edir. Bu layihənin Mehriban Əliyevanın təşəbbüsü əsasında reallaşması ehtiyacı olan hər kəsə köməklik göstərməyimizə, onlara real yardımcı olmağımıza bir təkan verir. Sözü gedən layihələrlə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramı və BMT-nin Əhali Fondu arasında imzalanma oldu. Tural Qurbanov, Urfan Əliyev, Xəbərlər.